Bu arada Birleşmiş Ştatlar Prezidenti Rusiyanın Lugansk ve Donetsk qondarma respublikaların suverenliyini tanması ilə əlaqədar sanksiyalar tətbiq edib. Sənədlə Amerikalıların bu bölgələrə investisiya yatırmaları, onlarla ticaret əlaqələri saxlaması qadağan edilib. O cümlədən bu regionlardan birbaşa və ya dolayı yolla Birleşmiş Ştatlar ərazisinə və əks istiqamətdə hər hansı əmtə, xidmət və texnologiya idxalına icazə verilməyəcək. Bundan başqa qondarma respublikalarda fəaliyyət göstərən ayrı-ayrı şəxslərə də sanksiyalar tətbiq ediləcək.